izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Kreditlə ev axtaranlar ekranı yaxın əyləşsin. Daxili faizsiz tək şəxsiyyət vəsiqəsinə gözəl həyət evi tapmışam sizlərə. Bu gördüyünüz həyət evimiz, dəyərli izləyicilərimiz, 2 mərtəbə 3 otaqdır. Mərtəbə arası beton monolitdir. Keyfiyyətli inşa olunub, dəyərli izləyicilərimiz. İlk ödəniş 45 min. Ya Allah. Allah Məhəmməd ya Ali, Allah hər kəsə gözəl ev qismət eləsin. Masazır qəsəbəsində yerləşir bu gözəl mənzilimiz. İlk ödəniş 45 mindir. Bəli, 45 min. Bax, evin əsas giriş hissəsi. Buradır, yerlər isti döşəməli, dəyərli izləyicilərimiz. Bax, pilləkənlərına kimi yer isti pol. Burada yerləşir və daxilində sağda mətbəxi görürsünüz. Qoşadaşla tikili, mərtəbə arası beton monolitdir, dəyərli izləyicilərimiz. Hamam sanuzel burada. 2 mərtəbə, ikisində də hamam sanuzel var. Göstərib nə zəhmət olmasa. Bir dənə geniş qonaq otağımız. Son tamamlı işləri yekunlaşır, yəni təmir işləri. İşıqları hələ qoşulmayıb, dəyərli izləyicilərimiz. Burada da bax belə pilləkənin altında artıq beşlər yığa bilərsiniz. Stiponu görürsünüz. Hamısı quraşdırılıb qaydasında. Qalxaq bir dənə ikinci mərtəbə ilə tanış olaq. İkinci mərtəbədə bax hamam sanuzel gördüyünüz kimi. Hər mərtəbədə də hamam sanuzel var. Bir dənə geniş yataq otağı, həqiqətən də yataq otaqları geniş, dəyərli izləyicilərimiz. Allah hər kəsə gözəl ev qismət eləsin. Kreditlə ev axtaranlar. Bax, səhifədə nömrə var, əlaqə saxlaya bilərsiniz. Burada da yerləşir bizim digər yataq otağımız. Bu yataq otağından eyvana çıxışı var. Ümumi evin qiyməti 100 min manatdır, dəyərli izləyicilərimiz. İlk ödəniş 45 min, ayda 1100-1200 manata düşür. Gözəl evli 2 mərtəbə 3 otaq, Masazı dairəsi 569 100 metrə məsafəsində. Minin getdin Masazı dairəsi, Avtovağzal, Xocasən 6 nömrəli məktəbi isə piyada məsafə. Səhifədə nömrə var, əlaqə saxlaya bilərsiniz. Sağ olun, var olun.